Ve İmam Rıza Aleyhisselam buyurur: Kemen kâne min şi'etine. Ey o kesler ki deyirsiz bizim şiyelerimizden söz. İmam Rıza Aleyhisselam bize hitap edilir. Hemşe. Fel yetevarra anil şurbil fukha. Ve le'bi bi şetrenc. Uzaq olun şarap içmekten ve kumar oynamaktan. Vəsiyyətidir. Bak, yamatta demiyoruz. Ben size okumadım imamımızın vəsiyyətini. وَمَنْ نَذَرَ اِلَى الْفُقَى Bu öldürür adamı. Zamanı ki gördüz bir yerde şarap içirlər. اَوْ اِلَى الْشَتْرَنْج Ya gördüz ki bir yerde kumar oynayırlar. فَيَذْكُرُ الْحُسَيْنِ Yad ediyoruz benim babamı, öz İmam Hüseyin özü. Ki deyirik, canımız kurban. Gene de onu vəsiyyətini tekrarlayıram. فَمَنْ كَانَ مِنْ شِعَتِنَا Ey o kesler ki eğer bizim şiyelerimizden söz, فَلْيَتَوَرَّ اَنْ شَرْبِ الْفُقَى وَلَعْبِ بِشَتْرَنْجِ Özü uzak olur şarap içmekten ve kumar oynamaktan. وَمَنْ نَذَرَ اِلَى الْفُقَى Demir otur orada. Aleyhisselam der, vay olsun sana, oturupsan şarap içen yerde. Derken ecelin geldi, ne gün ve oturupsan, eğer orada ecelin gelse, vay halva. Çünkü hiç kim bime olunmayıp ki orada eceli gelmeyecek, ona göre der oturma orada. Burada İmam Rıza Aleyhisselam ne der? Der فَلْيَتَوَرَّ عَنْ شَرْبِ الْفُقَى Uzak ol yine. Yani bizar ol yine. Uzak ol yine o yerden ki orada şarap içmekten ve لَعْبِ بِشَتْرَنْج ve kumar oynamaktan وَمَنْ نَذَرَ اِلَى الْفُقَى Eğer sen bir yerde gözün düştü şaraba av ilel şatranç ya gumara fel yezkurul Hüseyin yad ile İmam Hüseyin aleyhisselam'ı vel yel'an Yezide ve Ali Ziyadin ve le'net ile gördün yad ile Hüseyin'i ve le'net ile Yezide ve onu ve Ali Ziyade ve Ali Ziyade ve yamhullahı azze ve celle bi zelike zunubehu ve lev kâne bi adedil mücum Mən sizə deyir, nə eləyirəm? Qarant dururam. Hər kəs ki bir yerdə şarab içən yer görsə, hə? Və oradan bizarlığın bildirsə, tez lənət eləsə Yezidə və bütün Yezidin əshablarına və bütün İmam Hüseyin Aleyhisselamın düşmanlarına nə deyir? Deyir, ləvkanə bi ədədin nücum. Əgər onun günahları Ulduz qədər olsa mən qiyamətdə İmam Rıza Aleyhisselam şafiyəm, Allahın qabağında duraram, qoymaram sən cəhənnəmə girəsən. Yəni bu bir fəlsəfədir, hər kəs tanısa İmam Hüseyni və onun düşmanlarına lənət eləsə o ömürdə araq içməz və araq içənlərdən də bizar olar və araq verən yerdən də bizar olar. Qardaşlarımız. Hələ çatışmamışdı, otururuq araq içənlərin içində və deyirik, biz İmam Hüseyni sevirik, özümüzü gərək allatmayaq, Allahdan zarafat yoxdur, Allah heç kimdən zarafat eləmir. فَكَيْفَ تَتَّقُونَ اِنْ كَفَرْتُمْ يَوْمًا يَجْعَلُ الْذِلْدَانَ شَيْبًا Əli Aleyhisselam deyir, nə üçün qorxmursuz o gündən ki, uşaq qorxusundan qocalar. Qorxun o gündən, o gündən ki, uşaq gözünüzün qabağında olar bir qoca kişi, oturmuşuq şarab içən toyda, əllərimizi açmışuq, bihaya elə özüm oynamıram, hələ öz qohum zənəndə naməhrəmlərin içində çağırıram, namus hardadır, tapdalamışıq namusumuzu, qeyrət var, qeyrət olsa qoymasan, lüt bağışlayasan zənəni, Kişsin toyun içində, hələ bir naməhrəm kişilərin içində ləzzət alırsan, onu hələ oynadırsan, lənət olsun sənin kimi kişiyə ki, Allahın qabağında elə kişi deyib özüvə gəzirsən. Sən kişi deyirsən, onu mən şakir deyirəm, namusun olsa naməhrəmüm ağıl kişilərin içində bıraxmasan, əllərin bıraxıb oynayır, bütün kişilər tamaşa eləyir onu, bağışlayasan bədəninə və onun məhrəmi də ondan fəxr eləyir. Lənət olsun sənin kimi kişiyə. Bırakma yine naməhrəmi öyle yere. Kişi ol yine. Qeyrətiz olsun. Qeyrətiz olsun. O günü ki, o gün gelecek. O gözlere soxan günler. O dilleri qopardan günler. Dadımıza heç kim yetişmeye gün. Gelecek. Şək eləməyiz onda. Şeytan sizi aldatmasın. Yalan döyür. Gelecek and olsun Allah'a. Ve her gün birini bastırıbsınız əlinizdən.
Ona görə Allah deyir, deyir özüm təəccüb eləyirəm, özüm ucivləts eləyirəm, bən də özün hər gün birini göndərirsən o dünyaya, öz ölməyə və inanmırsan, ona gəlib məhərrəmlikdə Quran oxudurursan, ona gəlib məhərrəmlikdə salavat çevirtdirirsən, istəyirsən ta Allah onu bağışlasın, amma özün nə haldasan, o ölü sənin günü ağlayır. Ayılız, toyda oynamaq haramdır. Allah lənət edir elənçikə, hələ götürür məhrəmin də özündən, hələ götürür salır toyxananın içinə, hələ oynayanda da çağırır, ana, bacısın, bibisin deyir, gəl oyna, day görmür nə iş görür. Allah eləməsin, tövbe eləməsin, ölsən, cəhənnəmi mən deyə bilərəm, əbədi gedərsən. Çünki qiyamət, hətta sual cavaba qoymazlar, ona görə özünüzü aldatmıyoruz. O kim hətta özünə deyir, mən dinliyəm və gedir toyda oynayır, o nə dinlidir, nə bir şey, onun dini belə dibindən qoparılmışdır, onun dini yoxdur, o ikiyüzlü adamdır, o ikiyüzlü olmasa o Allahdan qorxar, o götürər, nə deyər, arvat ya otur evdə, ya hicabı giy, gəl dur yine zənənlərin içində, zənənlərin içində ol, sənin nə iş var siz, həmin balalar, babaların balaları dörsünüz, əgər sizin o babovuza bunu desəydilər, tüfrərdi üzlərə. Belə deyir bə, həmin babalar qeyrətli, dinli babaların balasızdır da, niyə axı mənə naumid edirsiniz? Kişi oğlum qoymuyun, sürüyəcəklər. Ona görə o gündən özünüzü indi qutqarın, Allaha and olsun özünüzü alladırsınız. Elə bilirsiniz nə olacaq, birinə dedim, qardaş, bu sənin məhrəmindir, anındır, qoyma kişilərin içində oynaya. Qayıtdı dedi, Seyid nə olub ki, iki dəvə oynadı da. Heç Allah elənçikə qismət eləməyəcək, tövbə eləsin. İnsan gərək belənçikdən ayla, allanmayın, qurban olun sizə, lənət olsun o araq verən toyda. Getməyin ora, o yerdə İmam Hüseyni öldürənlər oturub. Və əgər İmam Rıza Aleyhisselam demir, getməyin, bizaram oradan. Peyğəmbər deyir, hədis var, 124 min peyğəmbəri Allah nazil elədi, ta o şeylər ki, sizi məst edir, onlardan sizi uzaq eləsin. Amma biz götürüb burnumuzu soxuruq, danışırıq sonra, gözlərimə az qalır bu cama çıxarda mənim. Qeyrətdən söhbət edirlər. Hansı qeyrət? Burada qeyrətdən söhbət edən orada toyda sındırır. Hansı qeyrət? Qeyrətli oğlan namısına dəyər. Deyər, xanım otur, öldür məni. Mən istəmirəm Allahın qabağında. Nəinki, onun bunun qabağında. Allahın qabağında bir qeyrət olaram. Allah bir qeyrətləri qiyamətə heç sual cavab eləməz. Elə yoldan aparar, heç kim bilməz. Heç gətirməz. Əl-Əl-İslam ona görə deyir, qeyrətli olun, gəlin qiyamətə. Sizdən soruşsunlar, ondan sonra bizim işimizdir. Heç qorxuram, sizi ora bıraxmazlar. İmam Hüseyin Aleyhisselam deyir, əgər siz inanmırsınız qiyamətə, əgər siz inanmırsınız ölüm dirilməyə, Allaha mağıl qeyrətiniz olsun sizi. Pəs bilinir ki, qeyrətli bu böyük bir məqamdır. Ona görə qardaşları, Allah bizi hidayət eləsin, Allah bizi Əhl-i Beytin gözəl göçək bəndələrindən qərar versin, Allah bizim axıl versin, Allahı tanıyaq, ondan xicalət çəkək, peyğəmbərlərdən xicalət çəkək, mələklərdən xicalət çəkək, Cəbrail baxır, Mikail baxır, Azrail baxır, İsrafil baxır, şəhidlər diridilər baxır, 124 min peyğəmbər baxır, axı kimdən utanır, Allah özü baxır, haçanacaq axı bu günahları, bu işləri görəcəksən, day bunlardan utanmayandan sonra kimdən utanmalısan axı sən? Qardaş, bir dənə oradan bir böyürdün, bir oruç çıxsan, onu utanarsan, bax gör kimlər sənə baxır, utan yinə. Allah bizi, abrımızı çoxalsın inşallah. Allah